ifadə etmək istəyirəm. Sizin yaxınlarınız torpaq uğrunda, vətən uğrunda həlak olmuş şəhidlik zirvəsinə yüksəlmiş. Allah bütün şəhidlərimizə rəhmət etsin. Xoş gördük sizləri, əziz izləyicilər. Demək, biz Füzuli rayon aşağı Yağlıbənd kəndindəyik. Şəhidimiz olan Əliyev Sehriman Rəhman oğlunun bugün ailəsini ziyarət edirik. Gördüyünüz kimi, bu ev şəhidimizin ata evidir. Yəni, anası yaşadığı bir evdir. Şəhidimizin atası da demək, neçə illərdir ki, rəhmətə gedib. Yəni, ana bu şəhidimizi, üç oğlu olur, bunları bir çətinliklərlə böyüdüb, boya başa çatdırmışdır. Allah cəmi şəhidlərimizə rəhmət eləsin, ruhları şad olsun. Buyurun. Salam, hər vaxtınız xeyir olsun, əziz izləyicilər. Azərbaycan Respublikasının Prezidenti Cənab Ali Başkomandan İlham Əliyevin, birinci vitse prezidenti Mehriban xanım Əliyevanın şəhid ailələrinə, Qarabağ qazilərinə, Qarabağ əlillərinə qayğı və diqqəti əbədi olduğu kimi Füzuli rayon icra başçısının da qayğı və diqqətə danılmazdır. Mən Vəliyeva Rubabə Hüseynqızı Cəmiyyət və İctimai Nəzarət İctimai Birliyinin rəhbəri olaraq İnform Xəbər kanalının rəhbəri Azər Xudayaroğlu Kazımovla birlikdə əməkdaşlıq edərək şəhid ailələrinə, Qarabağ qazilərinə, Qarabağ əlillərinə qayğı və diqqət göstərir və bu kimi ailələrdə oluruq. Belə ailələrdən biri də şəhidimiz olan Füzuli rayon aşağı Yağlıbənd kəndindən şəhidimiz Əliyev Sehriman Rəhman oğludur.
İki balam var, dedi yox. Biz dala qayıtmayacaq xal oğlu. Dedi xala, mindirər tanqı getdilər. 26 axşam saat 6-7. İlə gedən axır gedişlər oldu. 27-si də danışdım, tezdən. Dedim ki, uşaqları çıxardım. Yəni, bir dənə erməni bəri gələ bilər. Onlar körpə uşaqdırlar. Dedi, yox, mama, çıxmaq nədir? Hamısını, dedi, qırırıq. Hamısı gülüşürdü, gülə-gülə müharibə deyidilər. Oynayırdılar, gülürdülər. İrmi səkkizi də saat 11 orardı, mənlə danışdı. Elə mənlə danışandan 20 dəqiqə zat keçməyi vurublar. Yoldaşlar üçün ağlar, dedim ona, yoldaşlarımı qırdılar. Dedi, dut çərək kəsliyim, uşaqların hamısını qırdılar. Dedim, özü o qoru günəm, bala, ondan keçdi. Dedi, yox, imam, elə belə oğlanlar dəyərdi onlar, Allah hamd olsun. Dedi, elə belə oğlanlar dəyərdim, amma 4 ildir mən onlarla dut çərək kəsmişdim. Bir də komandirini birini vurublar, o komandir bilmirəm hansıdır, adı nədir. O sənə sünnətini verib buna ki, Seyirman, mən şəhid olacam. Mənə nəyisi olsa bunu apararsan, ailəmə verərsən. Deyir, ondan sonra Seyirman tamam hissləndi, mindi tanrı. Uşaqlara da deyib ki, gəlin minin. Biri Erişən adında oğlandı, deyir, tanıyıram, onların giriş gəlir, bu birisi bilmirəm. Deyir, xüsusi təyinatdır, nəsgəriymiş. Komandir öz ad günündə gəlmişdirər hamısı bura. 40-a can uşaq gəlmişdi, hamısı sağ olsun. Seyirman gedəndən onlar bir günə yaxın kəsməyib burada. Onlardan mən çox razıyam. Allah hamd olsun, çox razıyam. Sağ olsunlar. Hər vaxt itirib axtarırlar. Hə, Allah hamd olsun, neçə komandiri gəlmişdi, hamısı. Deyir, dedi, Seyirman, getmə. Vuracaqlar səni, deyir, dedi, yox, getdi, deyir. Elə gedən, bildik, deyir, Seyirmanı vuracaqlar. Dolu kimi yağırdı, deyir, başımıza. El onda, deyir, gördük ki, 20 metr aralanmamışdı, deyir, gördük ki, vurdular. Üst-üstə 2 dəfə dəndən vurublar. Həmiz yanıb kül olmuşdu uşaqlar. Onun arzusuydu, mən nə deyə bilərəm? Baladır, ağrınıram, yanıram, içimiz yanır, amma balamın arzusu oydu, deyin, ona görə mən də onunla razılaşıram. İndi getmişdik qəbrin üstünə, deyirəm, bala, istədiyim buydu, rahat oldun, satay, mən də rahatam, nə deyim ki? Sən vətən üçün yaşadın. Vətən üçün də getdin. Allah səbir versin. Allah sizlərə ömür versin ki, o iki körpə bolanı boya başa çatdırasınız. Demək, bizim şəhidimiz... Ailədə üç qardaş olurlar. Şəhidimiz Seyirman qardaşımız 4 il vətən üçün xidmət eləyir. Hərbidə çalışır. Ailəlidir. İki körpə balası vardır. Biz Allahdan sizlərə səbir diləyirik. Allah sizə ömür versin, anacan. Siz bu körpə balaları boya başa çatdırasınız. Dedim, atan öləndə də o cür qucaqladım, söz verdim. Dedim, oğlanlarım, sən istədiyin kimi saxlayacağım. Elə də elədim. İndi də bala sağ ol, söz verirəm. Allah nə qədər ömür veribsə, bilmirəm nədir. Balaların sənin kimi qeyrətli, namuslu, vətənpərvər bir oğul böyük.
Ruhu şad olsun. Bazı oğlumdan danışır mı halde gide gide. Diğer iki defa miniyor düşmüş ama mama mama deme yine. Komandir bana dedi kayıt, geri kayıtmıyor. Hem de baş sürücü mexaniydi hərbisədə. Müharibə başlayanda tanklarımızın bu əldən tarazlayıb deyir sonra uşaqlara dedi ki, minindi tanka, hücuma geçirlər. Komandir deyib qayıt geri, tankın yaralanıbdı, təkərlər dağılıb. O balaca oğluma deyir ki, tankı diski ilə sürürəm. İlə düzəltdim, düşdüm yola bir də. Komandir ama deyib qayıt geri, sehrimən qayıtmayıb. Deyib komandir, elə belə şeydir, düzəltdim. Bir də gedib. Allah səbir versin. Allah cəmi şəhidlərimizə rəhmət eləsin, ruhları şad olsun. Demək bizim... Yox, o həyatda olanda da mən onunla fəxr eləmişəm. Həyatda olanda mən heç vaxt özümü tək hiss eləmədim. Ki mənim ailəm yoxdur. 32 yaşım var idi onda. O bana hər şeydən təmin elədi. O elə hərəkət edirdi ki, mən hiss eləmirdim ki, bu evdə şıx elə yoxdur. O cür qürur uşaq idi, əvvəldən heyli idi. Çox qürur uşaq idi, çox. Bəli, bizim şəhidimiz Füzuli rayon Aşağı Yağlıvənd kəndində demək anadan olmuş. Ailədə üç qardaş olurlar və ailəlidir. İki övladı vardır. Allah o gül balalarını qorusun, saxlasın. Şəhidimiz demək 4 ildir ki vətən üçün hərbidə çalışır, vətən üçün döyüşə döyüşə qatlanır, döyüşə girir. Vətən uğrunda 30 ilə yaxın olan torpaqlarımızı işğaldan azad edərkən Füzuli istiqamətində 28-i sentyabrda şəhid olub şəhidlik zirvəsinə ucalır. Bəli, bizim igidlərimiz öz torpaqlarımızda, öz sərhədlərimizi düşmən sərhədləri kimi yarıb ilk müharibənin ilk günlərində şəhid olur, şəhidlik zirvəsinə ucalır. Ruhun şad, şəhadətin mübarək olsun, şəhidim. Azərbaycanın ilk şəhidlərindən olur. İki körpə balasını Allah qorusun, saxlasın. Yenə deyirəm, Pəri xanım, siz qəhrəman anasınız. Siz qəhrəman, igid Azərbaycan şəhidinin anasınız. Sizlərin qarşınızda bizlər baş əyirik. Allah sizlərə gözəl səbir versin ki, bu iki körpə balanı böyüdüb boya başa çatdırasınız. Allah səbrinizi versin. Bu uşağı, çox sağ olun, uşağı bir dənə çəkək zəhmət olmasa, bilirəm. Gəlin bura zəhmət olmasa. Demək, əziz izləyicilər, gördüyünüz kimi, bizim şəhidimizin körpə balası, ikinci balası, Sehriman. Sehriman qardaşımızın körpə balası, demək 4 yaşı var uşağımızın. Adı necə oldu? Mehman. Allah qorusun, saxlasın, anacan. Allah əmsinə də can sağlığı ömür versin ki, sizlər bu balaları böyüdüb boya başa çatdırasınız. Sizlər bu balalara dəstək olasınız. Çətindir, çox çətindir. Bizlər də gərək hər zaman şəhidimizin bizlərə əmanət etdiyi bu iki körpə balaları qapısı döyülsün. İki körpə balalara hər zaman baş çəkilsin. Bəli, bizim xalqımız heç vaxt şəhidləri unutmaz. Bizim xalqımız hər zaman şəhidlərin qapısını döyər, körpə balaları yad eləyərlər. Bizim dövlətimiz güclü bir dövlətdir. Və onun başında olan Ali Başkomandanımız, güclü bir Ali Başkomandanımızdır. Bəli, bu körpələr üçün dövlətimiz, dövlətimizin başında olan Ali Başkomandanımız bu körpələrə baxacaq. Bu körpələri boya başa çatdırmaq da sizin üstünüzə düşür.
Allah bu körpə balaları qorusun. Çətindir danışmaq. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Ruhları şad olsun. Mənim öz balam. Hamısı sizin balalarınızdır. Onlar hamısı bizim qardaşlarımızdır, bizim balalarımızdır. Çünki onlar bizim qeyrətimizi, namusumuzu 30 ilə yaxın olan alnımızdakı o ləkəni onlar təmizlədilər. Var olsun Ali Baş Komandanımız və onun müzəffər əskərləri. Onun müzəffər əskərlərindən biri də bizim Sehriman qardaşımızdır ki, vətən uğrunda döyüşdü, ilk sərhədləri yararcan şəhid olub şəhidlik zirvəsini ucaldı. Bugünkü gündə şəhadəti məqamı mübarək olsun. Allahın dərgahındadır, uca zirvələrin mübarək olsun şəhidim. Heç nə yox, bircə deyirəm bayraq sanca bilmədi, onlar soydu, mənə dedim amma bayrağı sancanda mən sana deyəcəm ki, bizim ordu nəyə qadirdir. Ruhu bugünkü gündə şaddır, özü görməsə də, bəli, bizim icid qəhrəman qardaşlarımız torpaqlarımızı işğaldan azad etdilər. Qardaşlarımızın da, şəhid qardaşlarımızın da qisasını aldılar. Şəhidlərimizin yanında olan o canlı şəhidlərimiz, şəhidlər, onların qisasını aldılar. Allah cəmi şəhidlərimizə rəhmət eləsin, ruhları şad olsun. Əziz izləyicilər, demək biz Füzuli rayonunda aşağı Yağlıbənd kəndindəyik. Demək, şəhidimiz Əliyev Sehriman Rəhman oğlunun məzarını ziyarət edirik. Allah bugünkü gündə ruhunu şad eləsin, şəhidim. Siz Allahın ziyarətindəsiniz, İmam Hüseyn ziyarətindəsiniz. Sizlər Allah dərgahındasınız. Bugünkü gündə sizlər vətən üçün canınızdan keçiniz. Allah cəmi şəhidlərimizə rəhmət eləsin, ruhları şad olsun. Buyurun, anacan. Onu deyirəm ki, bizə rahat yat, bala, burada. Ruhun şad olsun. Arzusu torpaqlar alınmaq idi, alındı. Bütün şəhid analarına deyirəm, Allah səbrimizi versin. Hamımızın. Uğurlu yolda öldü balalarımız. İstədiyi torpaq idi. Onu da aldılar, şükür. Övladımın fikriyle mən razıyam. Torpaq uğrunda getdi. Arzusuna çatdı, şükür ona. Başqa nə deyim? Çox sağ olun, anacan. Mən sizə şəxsən təşəkkür edirəm ki, belə bir övlad böyütmüsünüz vətən üçün, dövlət üçün. Vətən sağ olsun, anacan. Vətən sağ olsun. Sağ ol, anam, çox sağ ol. O da vətən deyincə. Bəli, əllərindən öpürəm, anacan. Allahdan sizə gözəl səbir diləyirəm. Torpaqlar alınanda gəldim qəbrinə. Dedim, ruhun şad olsun bala. Torpaqlar alındı, müharibə qutardı. Arzuan çatdın dayı. Sehran qardaşım, Allah səbir versin, siz də buyurun. Heç sən, yenə deyirəm, Allah rəhmət eləsin. Qəbrin nurladı olsun, rahat yatsın. Düzdür,
Torpaqlar alınmasa narahat olardıq. O özü də narahat olardı ki, qanı yerdə qalardı, amma qalmadı. O özü də orada rahat yatır ki, torpaqlar alındı. Yəni biz də başımızı düzəlt ki, alınmasaydı pis olardıq. Amma yenə də bu günkünə şükür. Əsas odur ki, alındı. Torpaqlar alındı, onlar da özləri görür, rahat olur ki, ailəsi rahat yaşayır. Çünki ailələrinə görə getdilər, şəhid oldular. Bütün bizə görə, ana bacılarımıza görə şəhid oldular. Yəni Allah rəhmət eləsin. Amin. Çox sağ olun. Təşəkkür edirik. Balalarımız firavan yaşamaq üçün biz getməliyik. Gedi Türkün generalı bunu bizə dedi. Gedi yoxsa nəsil bə nəsil erməni bax bu cür sizi qıracaq. Özləri bilirdi hamısı. Allah özü səbir versin. Allah sizlərə ömür versin ki, o iki körpə balanı boya başa çatdırasınız. Amin. Başqa nə deyə bilərdin anacan? Nə deyim? Heç nə. Mən sizə təşəkkür edirəm anacan. Mən şəhid ailələrinin, şəhid balalarının, şəhid analarının, şəhid atalarının, bacı qardaşlarının qarşısında baş əyirəm. Cəmi şəhidlərimizin ruhu qarşısında baş əyirəm. Sizlər cənnətdəsiniz. Sizlər Allahın dərgahındasınız. Bizlər sizlərlə fəxr edirik, qardaşlarımız. Çünki sizlər vətən uğrunda şəhid oldunuz, torpaq uğrunda şəhid oldunuz. Allah cəmi şəhidlərimizə rəhmət eləsin, ruhları şad olsun. Bizlərlə birlikdə olan operatorumuz Eltəzə də təşəkkür edirəm ki, çox sağ olsun bu gözəl çəkilişə görə və sizlərlə birlikdə Rübabə xanım Vəliyevadır. Sağ olun. Onlara nə qalır? Bəli, bunlara... Biz də deyirik ki, ancaq işıqlandırın. Bilinsin ki, belə bir uşaqlar var. Torpaq uğrunda canlarla keçiblər. Başqa nə istəyirik? Heç nə. Sağ olun. Təşəkkür edirik. Çox sağ olun. Demək, şəhidimizin atası Rəhman bəy, Qəmbəroğlu Əliyev. Allah rəhmət eləsin, ruhu şad olsun. Bugünkü gündə ata bala bir yerdə, necə deyim, ruhları qovuşub. Allah cəmi şəhidlərimizə rəhmət eləsin, ruhları şad olsun bugünkü gündə. Thank you.